Hər vaxtınız xeyir olsun, dəyərli YouTube kanal izləyicilərim. Bugün Safşinəliyə Masazı qəsəbəsində 33.500 manatla satışa çıxarılmış ipotekaya tam yararlı sənədi paket kupçu olan həyat evimizlə tanış edirəm. Qeyd edim ki, biz hal-hazırda evimizin, baxın, qonaq otağındayıq. Belə bir geniş qonaq otağı, pəncərəsi birbaşa evimizin öz həyat yanı sahəsinə baxır. Videonun irəliyən dəqiqələrində həyat yanı sahəsini də göstərəcəm. Qonaq otağı ilə üzbəüz yerləşən sanitar qovşaq, gördüyünüz kimi yataq otaqlarımızdan biri, evimizin isidilməsi kombi sistemidir. Bu hissədə gördüyünüz kimi mətbəx. Mətbəximizin də pəncərəsi birbaşa evimizin ön hissəsinə baxır. Onu da qeyd edim ki, pəncərələrin də şotkaları da qoyulub tavan hissəsinə çıxış. İpotekaya tam yararlı evimiz 33.500 manatla satışa çıxarılıb. Qeyd edim ki, real alıcılarımıza endirimdə olunacaq. Hamamın aksesuarlarına kimi qoyulubdur. Ətrafın məlumatı 070 330 90.